dostlar, bu cüzdələrlə kart açılım eləyəcəyik. Şəkillər, şəkilli kart. Bu kart açsın. Dünən kart açılım elədim dostlar, 2 dənə. Biri qalıb, 2 dənə də futbol çıxdı. 2 dənə də futbol çıxdı. Yox, birində futbol çıxdı, birində isə belə Spider-Man şəkilləri. İndi üçüncüsünü açırıq dostlar. İncə, inşallah buradan da futbol çıxar. Dua eləyək, dua. Bu da Spider-Man-dir. Bəs. Heç futbol çıxmıyor. Bir dənə dünəmişdir. İndi görək dostlar necə kartımız oldu. Bunlar qəşəymiş o. Bir dənə kartlarla bir yerdə. Bəli dostlar, indi bir. 4, 5, 20 qəpiydi dostlar. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23. 23 dənə kartımız var dostlar. Bəli. Neyse dostlar, indi olunuz qədər. Dediyim kimi, aşağıda videoları gedib abunə olun, bildirimləri açın, paylaşın. Gördüyünüz kimi çoxlu kartımız oldu. Uzaqdan da çəkim edeyim, qəşək. Deməli, bunları belə edəyək. Bəli. Görürsünüz. Bu çoxdur. Bəli dostlar, indi olunuz qədər. Sağ olun.